çox nadir rast gəlinən, amma varsa ağrısı hədsiz şiddətli olan Bekterev xəstəliyindən danışacağıq. Doktor, bu belin şiddətli ağrısıdır. Hətta normal bel ağrılarından fərqlənən bir ağrıdır. Nə ilə fərqlənir? Ümumiyyətlə, Bekterev xəstəliyi nədir? Əlaməti nədir? Hansı halda təcili bir travmatoloqa müraciət etmək lazımdır? İlk öncə bildirim ki, Bekterev xəstəliyi bir autoimmun xəstəlikdir. Oynaqlarda qığırdaq toxmasını aşındıran, dağırdan iltihabi bir prosesdir. Çox ağır gedişli bir xəstəlikdir. Oynaqlara çox ciddi fəsadlar verir. Biz onun əslində onun müalicəsi ilə revmatoloji hissələri ilə revmatoloqla məşğul olur. Biz onun yaratdığı fəsadları... Siz artıq cərrahi hissəsində. Bəli, cərrahi yaratdığı fəsadları müalicə edirik. Deməli, ən çox yaratdığı diz buçanaq oynaqlarında, boyunda, fəqərlər arası qığırdaqlarda aşınma yaradır. O da artıq ankiloz deyirik. Yəni, oynağın qığırdağı bitəndə, sümük hissəyə çatanda oynaqlar ləğv olunur. Bu artrozdan sonra gələndir də ankiloz. Bəli, artıq ankiloz mərhələsinə gəlib çatır. Ağır gedişli bir xəstəlikdir. İlk olaraq ilkin görünən kimi müalicəyə başlamaq lazımdır. Ağır fəsadlarından biri, mən müalicə etdiyim 4-5 xəstədə ciddi buçanaq ankilozu yaratmışdı. Artrozdan sonraki artıq bir mərhələ idi. Buçanaq oynağı artıq ləğv olunmuşdu. Xəstə artıq durub gəzə bilmir. Şiddətli ağrıları olur. Hətta ağrı-kəsiyə tabi olmayan bir ağrı var. O dərəcə. Bəli. Heç bir ağrı-kəsiyə tabi olmur. Otura bilmir xəstə rahat. Çünki həmin oynaq donduğuna görə buçanaq oynağında artıq hərəkət qalmır. Bu zaman nə edirsiniz? O yoxdur orada, yeyilibdir. Yenisi endoprotez mi? Endoprotez əməliyyatı gedirsiniz. Həmin hissənin dağılan hissələri götürürük. Götürürsünüz, bəli. Biraz cavan adamlarda daha üstün implantlar var. O implantlardan istifadə olunur, uzun müddətli implantlardan istifadə olunur. Bekterev ümumiyyətlə bir ağır gedişli bir xəstəlikdir. Amma ilkin olaraq daha tez... Cavan dediyiniz nə qədər cavan adam buna yoluxa bilər ki? Çünki bu böyük bir proses tələb edir. Birinci artroz gəlir, sonra ankiloz gəlir. Mən 30 yaşda bir xəstə görmüşəm, artıq ankiloz mərhələsində. O zaman çox cavan bir xəstə. Gedişatı da biraz sürətlidir. Hətta xəstə boynunda o qədər ankiloz yaranır ki, başını balışa qoya bilmir. O dərəcə ağrılar var. Bu hissədə mi? Orada hərəkət təmiz donur deyə xəstə başın uzananda balışa qoya bilmir, rahat əyə bilmir. Heç bir hərəkət olmur, boyun hərəkətləri, bel hərəkətləri, buçanaq hərəkətləri, diz kontraktur olur, illərdir kontraktur vəziyyətdə qalır, bükülmür, açılmır. Gedişatı biraz ağır gedişli və sürətli gedişli bir xəstəlikdir.